Bakının Sovetski adlanan ərazisində yaşayan sakinlər Daşınmaz Əmlakın Dövlət Reyestri Xidmətinin binasının qarşısında etiraz ediblər. Onlar iddia edir ki, evlərindən zorla çıxarılıblar, alqı-satqı müqaviləsini bağlamağa məcbur ediblər. Bu insanların bugün bura toplaşmağının əsas səbəbi odur ki, bunları 2018-ci, 19-cu ildə, 20-ci ildə evləri köçən Sovetski ərazisində evləri köçülən cəmaatın torpaq pulu verilməyib. Torpaq pulusu mənimsənilib. Baxın, bu əmlak komitəsi, Daşınmaz Əmlakın Dövlət Reyestri Xidməti bütün bu insanların həm özlərində bu sənədlər var, həm də ki, əmlak komitəsinin arxivində bu insanların sənədləri var ki, bu insanlar bunlara qanuni haqları olan torpaq pulunu ala bilməyiblər. Torpaq pulu bu məmurlar tərəfindən mənimsənilib. Və bugün biz bura yığışmağımızın əsas səbəbi odur ki, əmlak komitəsinə xahiş edirik, tələb edirik ki, əmlak komitəsi sorğu göndərsin, müraciət eləsin ki, Maliyyə Nazirliyindəki bu insanlar üçün ayrılan o torpaq pulu ne cür mənimsənilə, nə qədər pul ayrılmışdır, bürosdakı təkcə Maliyyə Nazirliyinə yox. Həm də Elmar Rüstəmov Milli Banka sorğu göndərilməlidir ki, Elmar Rüstəmov açıqlama verilsin ki, prezidentin nə qədər demək, prezident əmir vermişdir, nə qədər pul köçürülüb Sovetski ərazisinin köçürülməsi üçün, digər xərclər üçün nə qədər pul köçürülüb, xalqa şəffaflığı ilə məlumat verilsin. Bütün bunlar xalqdan gizlədilib, xalq üçün ayrılan pullar xalqdan gizlədilib. Sakinlər bildirirlər ki, köçürülən vətəndaşlara torpaq pulu hələ də verilməyib. Yəni bu insanlar 100 illik, 150 illik mülkiyyətçiləridirlər bu insanlar. 150 ildir orada yaşayırlar. Ondan başqa bunların həm bəzilərinin mülkiyyətində olub torpaq, həmin torpaq pulunu ala bilməyiblər. Bəzilərinin istifadəsində olub, istifadəsində olan torpaqlarının pulunu ala bilməyiblər. 2015-ci ildə prezident, 2015-ci ildə fərman imzaladı ki, 439 sayılı fərman ki, yəni insanların əgər texniki pasportunda torpağının sahəsi göstərilibsə, onların mütləq mülkiyyət hüququ verilməlidir. Lakin bu insanların o mülkiyyət hüququnun o mülkiyyət hüququ ilə bağlı bunların torpaqlarının pulu verilməyib. Cavanşir Yusifov, icra başçısı hər dəfə baba bu insanlara qeyd edirlər ki, torpaq sizin deyil, torpaq dövlətindir. Bu cür də ifadələrlə xalqı aldadıb 100 illik, 150 illik dədə-baba mülkiyyətlərindən, irsən keçən vərəsəliklə dədə-baba mülkiyyətlərindən qovub, süründürüb çıxardıblar polis gücünə, zor tətbiq etməklə. Bunun özü əqdi müqavilənin etibarsız sayılmasıdır. Etiraz edən sakinlər deyir ki, bugünə qədər aidiyyatı dövlət qurumlarına müraciət etsələr də şikayətlərinə baxılmayıb. Biz də gəlmişik bu günləri bu yerə ki, bax gəlmişik qabağımıza çıxan olsun, biz bunlara bir zapros verək ki, bu zapros da bizə desinlər ki, ay bala, bu cəmaatın pulunu hara vermişsiniz? Hökumət pul ayırıb, qurban olum sizə. Ay cəmaat, razısınız verilən pulda? Harada gedirsən, şişədə qalmışıq. Bütün sənədlər əlimizdədir. Milli Məclisə də yazmışıq məktublarımızı. Biz əl çəkməyəcəyik, çünki həqiqətən də bizim qanunlarımız tapdalanıb, biz xahiş edirik ki, bizim torpağı olan qanunda yazılan pulumuzu istəyirik. Sakinlərdən 6 nəfər Daşınmaz Əmlakın Dövlət Reyestri Xidmətinin qəbuluna dəvət ediliblər. Bəli, mən dəfələrlə gəlmişim. Elşad müəllim, ayın 15-i burada olmuşam. Elşad müəllim mənə dedi ki, ged 15 gündən sonra gələrsən. Artıq uzun müddət ki, mən bura gedib gəlirəm. Elə məni süründürürlər. İndi gedik görək nə edirlər. Deməli, yoldaşla danışdım, o dedi ki, biz sizin torpaq sənədləriniz, bəli, siz mülkiyyətçi sayılırsınız, yəni təsdiq elədi bunu. Dedi, sadəcə olaraq, yəni bizdən nə lazımdırsa biz verəcəyik, indi məktub yazacaq Allah qoysa. Məktubu yazarıq Milli Məclisimizə, Milli Məclisdən bunlara zapros verərlər, zaprosu verəndən sonra da bizə cavab verəcəklər ki, nə olacaq, necə olacaq. Daha sonra ərazidəki polis əməkdaşları aksiya iştirakçılarını ərazidən uzaqlaşdırıb. Türkan Bəşir, Amerikanın səsi üçün. Vətəndaşlar, belə yox, belə xahiş edirəm. Qorxmayın, vətəndaşlar.